Çox sağ olun, hörmətli xanım sədər, əziz həmkarlar. Son dövrlərdə qeydə alınmış yol nəqliyyat hadisələri təhlil göstərir ki, və mühüm səbəblərdən biri də nəqliyyat vasitələrinin sərxoş vəziyyətdə, xüsusilə narkotik vasitələrdən, psixotrop maddələrdən və digər ə, təsir edən maddələrdən istifadə edilməsidir. Hazırda inzibati xətalar məcəlləsində alkoqollu vəziyyətdə nəqliyyat vasitəsini idarə edən ilə Narkotik vasitə, psixotrop maddələrdən istifadə edən nəqliyyat vasitəsini idarə edənlərin sanksiyası eynidir. Çünki bir maddənin tərkib hissəsidir. Və bu gün müzakirəmizə təqdim edilən qanun layihəsində isə nəqliyyat vasitələrinin Narkotik vasitələrdən, psixotrop maddələrdən və ya güclü təsirdən digər maddələrdən istifadə olunması ilə bağlı müddəələrin ayrılaraq yeni inzibati xətanın müəyyən edilməsi təklif edilir. Və təbii ki, narkotik vasitədən istifadə edərək nəqliyyat vasitələrinin idarə edilməsi ilə bağlı xətaların sanksiyaları daha ağırdır. Bundan əlavə, təhlil nəhcəsində yol nəqliyyat hadisələrinin digər, digər mühüm baş vermə səbəbləri kimi sürət həddinin aşılması Qarşıdan gələn nəqliyyatın hərəkət zolağına çıxma, ötmə və manevr qaydalarının pozulması, yol ayırıcını keçmə qaydalarının pozulması halları kimi mənədilmişdir. Məsələn, sürət həddi ilə bağlı bir nümunəni qeyd etmək istəyirəm. Burada söhbət sürət həddini 10-20 km və ya 21-40 km həddindən aşmaqdan getmir. Burada söhbət onun ən ağır forması olan müəyyən edilmiş sürət həddini 41-60 və ya 61 km/saatdan yuxarı sürət həddini aşan maddələrlə bağlıdır. Layihənin yeganə məqsədi qanunun çəkindirici gücünün artırılması və daha axır qəzaları risk yaradan hallara qarşı mübarizədir. Çox sağ olun.